Taking all those. Aziz tədbir iştirakçıları, hər birinizi xoş gördük. Bugün bizim üçün çox aziz gündür. Ona görə azizdir ki, milli mənəvi dəyərlərimizə dəyər verərək Azərbaycan Kəlağaysı Millərin Yadigarı adlı sənətli filmin təqdimatıdır. Bu film Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarda Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə araya arsaya gəlibdir və QHT Agentliyi hər il milli mənəvi dəyərlərimizə dəyər olaraq, milli mənəvi dəyərlərimizi önə çəkərək neçə-neçə belə layihələrə imza atıbdır və həm şərait yaradıblar, həm də ki, onun maddi tərəfini ödəyiblər. Ona görə də biz də Mirvarid Dilbazi Poeziya Məclisi olaraq Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinə minnətdarlığımızı bildiririk ki, bizim layihəmizə qalib elan etdilər və biz də layihə çərçivəsində Azərbaycan Kəlağaysı Millilərin Yadigarı adlı ssenari filmi araya ərsəyə gətirdik. Biz təkcə burada Kəlağayımızı göstərmirik. Biz onun istehsalını, onun necə çətinliklə araya ərsəyə gəldiyini, onun naxışları haqqında, onun putaları haqqında, onun rəngləri haqqında, milli önəm daşımağı haqqında filmdə hamısı göstərilibdir. Filmin ssenari müəllifi Rafael. Güldü xanımın bu Facebook-da apardığı bu işləri ki görürdüm, arada bir bəyənirdim, arada bir yazırdım və bir gün götürdüm Əzizə ananın da Kəlağaylı şəkillərini ona göndərdim. Əzizə ana, məsəl üçün, xaricə gedəndə mütləq Kəlağaylı olmalıdır və İraqda şəkilləri var, dövlət tədbirlərinə belə Kəlağayda gedib və o Kəlağayı sevgisi, hədiyə apardığı şey də Kəlağaylı, gələndə də kiməsə ölkədən xaricilərə yenə Kəlağayı hədiyə verərdi. Bu da onun bir ənənəsiydi, bunun paylanması maraqlı oldu. Güllü xanım deyəndə ki, bir şey yazasam, mən də neftçiyəm, riyaziyyatçıyam, oturdum, araşdırdım. Araşdırmamış yaza bilmərəm, mənim o təbim yoxdur. Oturdum, ananın kitabları içindən araşdırdım, gördüm, haqqı 150 yerdə Əziz ana əsərlərində Kəlağaydan yazıb. Burada əlbəttə ki, Kəlağayını müxtəlif rənglərindən yazır, Kəlağayının istifadəsinin müxtəlif formalarından yazır, Kəlağayını gəlin aparanda əyaqla gedirsə, başı üstündə necə tuturlar, ondan danışır. Yadımdadır, bayaq Qızılçadan danışdınız, mən də Qızılça tutanda elə qırmızı Kəlağayı gətirib bağlamışdılar işığın üzünə, onlar var idi. Amma qısa olsun deyə burada iki dənə məqamə dəymək istəyirəm. Ananın keçən il bir yerə yığıb çap elətdirdiyim tanıdığım sevdiklərim, xatirələrimdə kitabında verilib. Orada Kəlağay haqqında iki informasiya gedir. Biri, hansısa xalq deməyə, xalqı dırnaqda yazaq. Yazıcısı buna görəndə Kəlağaylı görüb, o 30 neçənci illərdə deyir ki, sənin başına bu Kəlağaylı salan babaları sümüklərini də tapıb, çıxardıb yandırardı. Bu bir. İndi ananın əlamdə səsin varı çap olunub. Əbiləsən, ananın ilk yazılarını, çünki o vaxt elə bir 5-ci günlər var idi, cümələr var idi ki, orada oxuyurdular. Sonra 37-ci ildə ilk əsərlərini çapa təqdim eləmiş bir adamdır. Deyir, elə sevinir ki, elə bir öz kitabı çıxır, mənim kitabım deyil. Amma çəkdi məni qrafa, əzizim, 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 bəs niyə Kəlağaydan yazmamısan? Deyir, Əbülhüsən müəllim, bu Kəlağaydan ikinci hissədə ora düşüb, doğrudan da orada olacaq. Və bugün çox sevincilidir haldır və mən avqustda elə bu yazılar ərafəsində idim və Əzana Mirzəlal Paşayevlən, onun həm tələbəsi olub və sonra kafedrasında işləyir, Mirzəlal Paşayevin xanımı ilə birgə universitetdə o 6-7 ay oxuyandı, onlarla oxuyub, bitirib, Bəxtiyar Vahabzadə, Əgül Hüseyin Hüseynov eləcə də bu xanımlar və çox gözəl, o məqalənin də sonunu elə vermişəm,
güzel bir şeylerden oldu ki bugün Azerbaycan'ın prezidenti ve vice prezidenti Baskala Kalagayev fabrikine gelir ve prezident dayanıp fotoğrafını edilir hanımı birinci vice prezident Mehriban Aliyeva, həmin o Mirzəli Altaşayevin nəvəsi, ana ilə bir geçirmiş həmin adamın nəvəsi orada Kalagayev'a naxış vurur. Kalagayev o şapka daloy, Kalagayev daloylardan dövlət səviyyəsində dəstəyə keçib. Və buna görə həm dövlətimizə, həm sizi kimi onu təbrik edənlərə minnətdarlığımızdır. Bilirsiniz, bizdə mən BP-də uzun 20 il işləmişəm. İngiltərədə olanda da onu Kalagayları, o Novruzlar keçirdəndə orada Kalagaylar gəlib düzmüşü eləmişik. Və burada son illərdə 15-ci ildən sonra rəngbərəng alan Van Kalagayları kimsə gətirib satırdı. Qızlar da alıb o BP-nin o ingilis dilli, rus dilli xanımları da onu takırdılar. Elə bir ki, mənə hədiyə edirdilər onu. O qədər gözəl idi. Bir daha sizi təbrik edirəm. Ümid edirəm ki, bu təbliğatınız gələcək nəsillər üçün əlbəttə bir gözəl bir şey. Gözəl. Sağ olun. Çox sağ olun. Hanım da ruhu şad olsun ki, bugün onun davamçıları Kalagayı belə təbrik edir, belə təqdim edir. Elə mən sizin yazıları görəndə falan deyirdim ki, ana, sənin düzəltdiyin o nələr düzəltmiş, onlar düzəlirlər. Çox şükür, ruhu şad olsun, var olun. Onu da deyim ki, mənim əzizlərim, belə Turan mənim də qeyd elədi. UNESCO-nun və ISOSCO-nun xoş mələmli səfiri Mehriban xanım Əliyeva, UNESCO-nun qeyri-maddi mədəni ürs üzrə reprezentativ siyasətinə Kalagayımızı daxil edibdir və bu da elə milli mənəvi dəyərlərimizə xalq olaraq bir dəyərdir. Əgər bu UNESCO-ya daxil olursa, deməli inkişaf edir, deməli gələcəyə ötürülür və biz də bunu ötürməliyik. İndi isə sözü Salih dədəyə vermək istəyirəm. Salih dədə ta Sabirabaddan bugün səhər tezdən soldatınla barının bağçasının barınla bizə qonaq gəlibdi. Gör, dədədə istəyə bax, Kalagayıya sevgiyə bax. Hələ 3-4 il öncə mənim evimdə qonaq alıbdı və onda da 3 Kalagayı mənə hədiyə gətiribdi. Söz verib deyir, hələ bir onun üçünü yenə gətirəcək. Əziz şairlər, şairlər, qonaqlar, bacılar, analar, qardaşlar. Mən sizə Sarıbad rayonundan Atəşin salamlarına salam deyirəm. Mən çox bir axsaqqal kimi, bir vətəndaş kimi, bir ictimai fəal kimi rayonumuzda belə tədbirlərin keçirilməsində, belə işlərin yaradılıb meydana çıxarılmasında, indiki nəslərə, gələcək nəslərə ötürülməsində ötürülməsinə mən çox fərəhlə, fərəh keçirirəm, sevinirəm. Çünki Kalagayı missiyası elə bir missiyadır ki, bizim tarixlərlə, min illik tarixlərimizi bizə gətir çıxarır mirasını. Nənələrin, anaların baş tacıdır. Gəlinlərin üz duvarıdır. Qızların nişan hərəsidir, nəfəsidir. Bəli, Saadət xanım çox gözəl dedi. Kalagayda sehirlik var. Qədimdən, ta qədimdən sevgi var. Onu örtən qadın özünü, necə deyirəm, gümrah hiss edir. Daha ki, mən deyirəm ki, sizə bacılar, qardaşlar, bu bacılar mənə inciməsin. Hətta bir az o gözəllikdən zəif olan qadın da Kalagayı örtəndə baxırsan, bərək almaz. Təbiətin gözəlliyinə meydan oxuyur. Ürək könüllər oxşayır. Bizim, daha doğrusu, sizin sevimliyiz, mənim bacım, Güldü xanım, biz onunla tanış olanda, yəni onu Facebook'da tanış olduk, gördüm ki, bu Kalaga haqqında nəsə bu yazılar verir, bu mənim çox qəlbimə yatdı. Həmən dəqiqədə, həmən gündə onunla telefonu götürdüm, heç özü bilmədi.
telefonla haber gösterdim, oradan nömerden gösterdim, zenginleştirdim, danıştım. Dedim ben çalışarak istedim, bu işte kömeliklerim az da olsa, ben de emeğim olsun. Geldim, yüz yüze onunla tanış olanda danıştım. Biraz onun kalbinde öyle böyle yüzle danışanlık adi bir insan kimi. Ancak onun gözlerine bakanda gördüm ki onun kalbinde yatıp kalan o heves, o arzu, telatuna, üsyana başlamaya hazırdır. Teşkililiyenlere, münsifler heyetine, iştirakçılarına öz teşekkür bildiren bir aksakal kimi Allah Teala hamzın evinde bu kelağayın izleri olsun, gelin kızları kelağayın gelin çözsünler, evize gelinler kelağayla gelsin. Güllü bazı, sizi de ben çok teşekkür ederim ki böyle bir ağır misalinden özlerinize götürmüşsünüz. Ben hatta diğerli memekalan birinde gelmişim. Güllü bazının bu emeği, bu fedakarlığı benden ki emekler intizar hadimi fakir adına görülmelidir. Devlet böyle kıymet görülmelidir. Çok sağ olun. Teşekkür ederim geldiğiniz için var olun. Değer veren değerlidir. Ne yakışı böyle köyde kişiler var. Papağımla da gördünüz. Kadınlar kelağayımızla. İnci mi kişiler benden? Kişiler de bak o. Papağımla günlerdediler. Şimdiden bile papağın da nezer sarmak lazımdır. Onun da bir kişi tabii. Ne oldu bu neydi? Bir başka babası kişi göremedim bize. Bu arada Müsav. Gözünüz kalma ben bilmezse kendi aktarırım baş papaklı kişiler. Size kurban olun. Ne çok. Buna da ben keşif almayayım. Daha papak yok. Sparti mi? Yok yok yok. Ya da görürsün Salih'te de gönlüce güzel yaraştırılır. Ben örnekli kişiler. Kadınları kenarlar alın. Kadınlar da kişilere papak alsın. Hediye. Başka hediye lazım değil. Bunlar birbirimiz yaşayacak. Sen kadınlar kişilere papa alsın, kişiler kadınlara kalamay alsın. Şimdi ise sözü veririm. Ailelere Sosyal Destek İçtimai Birliği emekler müellim bizim ezimiz Esmir Hanım. Esmir Hanım kalamaysız gelmişti. Ancak bana baktı, dedi bana da bir kalamay. Rafael müellim demişti, pohçamdan kalamaya çıkartıp yaraktırdım. Şimdi başınıza örtün, hürmetli müellim sizi de dinleyin. Ve herkese istedim söz veririm, vakti nezara alar kısaca. Herkes fikrini bildirsin. Hadi görürsün de güzel. Ben de sizi tebrik ederim. Azerbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyəsi ilə ərsiyə gələn Azerbaycan Kələyağısı Min İllərin Yadigarı adlı layihəni tebrik ederim sizi. Çok güzel bir aktual bir mövzuya toxunmuşsunuz. Çok güzel, doğrudan da ki Kələyağı qadının ismətidir, namusudur, gözəlliyidir, hər bir şeydir. Görürsən, kələyalı, dediniz ki, kələyalı elə bir mövzəlidir, kimsə onun başını örtür, bədəninə bağlayır, qıçına bağlayır, hər yerin ağrısı kəsir. Həm fizika ilə elindən nazir edəm, həm də fizika dərsi demişəm uzunlar, illər uzunlar. Onun tərkibi başqadır. Onun ipək tərkibi, yəni barama qurdundan olan, onun o saftır da. Bəli, bəli. Bu saftın tərkibində olan müsbət enerji insanların bədəninə çox gözəl təsir edir. Yenə də sizin hamınızı təbrik edirəm. Çox söz deyim dediniz. Mən də çox danışa bilərəm. Ancaq yenə də sizi təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Ben Nez kardeşim size söz vereceğim. Ben teşekkür ederim. Siz de sosyal şebekede her zaman bize desteksiniz. Sesimize ses verirsiniz. İnanın Allah'a kimse ben kelağayda mesaj yazanda, orada mesaj yazanda elə bir benim ömrümün ömür canını. Bilmiyorum bu kelağayda ne sehir var, salın beni sehirden, o sehirden çıkabilmiyorum. Hakikaten de kelağayda sehir var. Her biriniz güzel verirsiniz. Kelağayı min illerin o yüzünden bize nişan edin. Ben diyerdim ki, Türk halklarının yanındığı günden kelağayının eskizi zızılır. Türk'ün ruhu kelağaydı. Kelağayı Türk'ten gıdalanır. Görürsünüz her birinin üzerinde ornamentler, milli kökü bize bağlanır. Bu kök bizi bugün yaşadırsa ve kelağayla yeniden dönüşümüz özel hanımların sayesinde baş tutursa hakikaten de onu yaşatmaya değer. Anam deyirdi ki
Mən onda balacaydım, harbası 6-7 yaşında çalağaya evdə olan diqqəti mən çox gördüm və təəssüf ki, onlar heç birini düşmənin caydanından azad edib gətirmək mümkün olmadı, hamısı məhv oldu, getdi. Yan-yana rəng-bərək çalağaylar düzüldü, deyib, bax, bu nəyinə lazımdır, bu qədər özdə o qədər nazikdir ki, uşaq düşüncəsidir da bu, o qədər nazikdir ki, başına örtəndə də külək buradan vurub aparır. Dedi, olur, külək vuranda baxmışsan, ona bayraq kimi yerlənir. O bizim bayrağımızdır. Qırmızı rəngi, deyil, yalnız gəlinlər örtə bilər. Göy rəngi, cavan qızlar örtə bilər. Bunların əksəriyyəti mənim yadımda qalmıyıb. İnanın, neçə rəng var idi, səhv etmirəmsə 6-7 rəngdən ibarət idi. Hamısında o qarderobdan asırdı sırayla, özü də üstündən salıfan çəkirdi ki, onlara toz deyilməsin. Amma mənim kostümümün o asanda üstündən heçsə çəkmirdilər. Deyirlər ki, o müqəddəsdir. Onun müqəddəsliyi o zaman mənə nə qədər aşılamağa çalışsa da belə mənim yaddaşımda qalmadı, o maraqlıqda mən uşaqdım. Bugün Kəlağayı, bugün deyəndə daha o zaman Kəlağayı mən gördüm ki, toylarda bəylərin qoluna, boynuna sarıyırdılar. O toylaşı deyirdik, onların qoluna bağlıdırlar. Onların qoluna bağlıdırlar. Maşının qabağında istifadə olunurdu. Onda hansısa bir cazibə qüvvəsi var idi, o zaman mənə çatmadı. Düzdür, o zamandan bugünə qədər də Kəlağay haqqında bir o qədər səmimi deymişim, maraqlanmamışam. Amma belə gözəl bacımı mən ilk dəfə elə Kəlağay ilə tanıdım. Və fəxr edirəm ki, belə bir bacım var. Və fəxr edirəm ki, bugün az öncə qeyd etdi ki, o kişilərin başındakı o papağı yerdən tərbiq eləmək lazımdır. Haqqdır, mən razıyam və inanıram ki, gələcəkdə o misyanla, o misyanı da öz üzərində götürəcək. Onun üçün də başqa bir səhvə açacaq və ona inanıram. Və bugün bütün dünyamızda, ən çox Kəlağayların sayına görə və dəyərli keyfiyyətinə görə Azərbaycan birinci yerlərdir. Baxmayaraq ki, Özbəkistanda hər gəlinə öncə Azərbaycan Kəlağayısı bağışlanılır. Türkmənistanın özündə çox dərddə olan Azərbaycan Kəlağayları. Kırımda, Başqırdıstanda və bunu saymaqla bitməz. Türk hansı istiqamətdə, hansı bölgədə yaşayırsa, onlar hamısında var. Və hər birimizə can sağlığı arzulayıram və inanıram ki, həmin o indi baxacağımız o filmdə, o filmdə mənim də görmədiyim, mənim də bilmədiyim məqamlar olacaq, hər birinizin qəlbini ofsunlayacaq. Təşəkkür edirəm, hər birinizə sağ olun. Biz gördüm, qədəli olaraq, biz 2-ci Milli Yaylaq Festivalında elə Vüsal bəy, Aydın bəy oradaydı bizimlə bərabər. Kəlağayımızın sərgisinə üçün bizə orada yer ayırmışdılar. Özbəkistandan gələn xanım Kəlağayı görən kimi belə də, Azərbaycan Kəlağayısı, Özbəkistanda dedi, hər gəlinə Azərbaycan Kəlağayısı hədiyə edilir. Ali unikallığı ondadır ki, bu sırf Azərbaycan xalqına məxsusdur və ilk dəfə də olaraq burada istehsal olub. Düzdür, deyirlər ki, filmdə də demişik, öncələr başqa yerlərdə də olub. Ancaq bu Kəlağayı yox ki, deyirlər ki, bu gedən xanım Azərbaycan. Bir cümlədə mən əlavə edeyim. Çadradan, çarşabdan, niqabdan, bütün bunların hamısından öncə Türklərə nəsib olan bir Kəlağayı. Yəni, Abrın, İsmətin, İsmətin, can sağlığı olunlar. Təşəkkür edirəm, çox sağ olun, minnətdarım, sizə var olun. Şəlalə xanım, mənim əzizim, Murad Niyazlının qızı, ustadaşımızın. Deməli, yəqin ki, Şəlalə xanımın özü deyəcəkdir. Şəlalə xanımın adı günüdür. Buyurun, Şəlalə xanımın adı günü kimsə nə qədər nə məqsaldı, nə inədi, mən hər şeydən vaz keçdim, pulu verdim. Bir dənə yaxşı Kəlağayı apardım bu xanıma və çox vaxtı elə edəcəm. Sağ olun, Güllü xanım. Əvvəla bütün çıxışçılara da təşəkkür edirəm, siz dövətdən təbrik edirəm. Sərdən dilyə-dilyə düşünürəm, deyirəm ki, bəli, Kəlağayımız çox qədimdir. Orada min illər yazılır və kəndi içə min illərdir tarixi. Ancaq bu 21-ci əsr Kəlağayı canlanması, onun bu cür təbliğatı sayəsində Güllü xanımın. Siz Güllü xanım, Tomarlı Elda, ancaq sərdən düşünürəm, deyirəm, Güllü sözü var, Güllü Kəlağayı və Kəlağayı Güllü. Mən həmişə də, yəni telefonumda da sizi bu cür qeyd edəcəm.
Bu gördüyünüz bu girmişin kalarıyı mənə Güllü xanımdan hədiyədir 60 illik yübüleyimdə. Ancaq ən qiymətli hədiyə sizin hədiyəniz oldu. Nədədir bu qiymət? Qalan olanlar hamısı getdilər. Amma mənimlə qalan, ömürlük yəni. Güllü xanım xatirəsi bu kəlağaydadır. Və həqiqətən bu kəlağay mənim üçün niyə əzizdir? Çünki mənim belə qırmışın kəlağayım var idi. Sonra müəyyən devirlərdə, yəni Azərbaycanda yaşamayanda, elə gələndə nə anamın kəlağaylarını satdım, nə özümün. Sadəcə onda belə saçaqları uzun idi. Mən o kəlağayımı çox sevirdim. Orta məktəbi dəstəyində onu götürüb paltonun üstünə boğazına bağlayırdım. Ona da o zamanda da çox böyük maraq var idi. Saadet Hanım çok güzel burada fikirler söyledi. Ben o fikirlere kaçmak istemiyorum. Allah rahmet eylesin. Azza Hanım, Cəfərzadiyə oğlu güzel çıxış elədi. Yani beynimde özüm düşündüğüm yani fikirler vardı ki bunlar səsləndirdilər. Kəlağayının şəfalılığından da, onun müsbət aurasından da, onun necə hər birimizə gözəllik gətirməyindən də bunları demək istəmirəm. Sadəcə onu demək istəyirəm ki, mən vaxt var idi ki, anam orta məktəbdə dərsdə idi, kəlağay çox idi, uşaqlıq da qalmazdı. Baxardım, bütün müəllimlər başa çıxıb gedir. Mənim anam elə məktəbədə kəlağay ilə gedir, örtü ilə gedir. O zaman deyirdim ki, ay mən çıxıq da bu müəllimlər başa çıxıb gəlirlər, niyə örtürsən bunu? Anam deyirdi ki, ay qızım, mən yəni bunu aça bilmərəm, mana qadara yoxdur, aça bilmərəm. Bu mənim analarımdan, nənələrimdən xatirəmdir. Uzadı deyir, başımda durmur, sürüçüb çiğnimə durur, mənə də kömək eləyir, mən rahat nəfəs alıram kəlağaydə. Sizi təbrik edirəm, çox uzun danışmaq istəmirəm. Yəni, hətta bir dənə onu deyirəm ki, kəlağaya mənim üçün niyə əzizdir? Mən bir üstad aşığın evində doğulmuşam və bizim evimizdə o kəlağaylar qalaq-qalaq olub. Çünki ən əziz nəmərlərimiz, hədiyələrimiz kəlağaylar idi. Xonçalarımızın üstünə salınırdı, maşınlar bəzənirdi. Gəlinlərin o sonradan fata çıxan, mən əmim ailə quranda gəlin gələndə bax belə bir qırmışınlə örtmüşlər də, üzü örtülü, mən onu da görmüşəm. Sonradan bu fatalar çıxanda gördüm ki, o fatanın üstünə bir o qırmızı kəlağaylardan atırdılar, gələndə üzündən açırlar. Yəni, kəlağayı görəndə bizim elə bir xatirələrimiz yadımıza düşür ki, sanki analarımızı görürük, nənələrimizi görürük, öz tariximizi görürük, babalarımızı görürük. Çox sağ olun. Qısaca bu qədər, çünki heç bir fikirləri təkrarlamaq istəyirəm. Mənim əzizlərim, onu da deyim ki, Nizami Gəncəvi, Molla Pənah Baqi, Səməd Vurğun, Abbas Tufarqanlı, Şəmşir kəlağayı haqqında nəsə yazdılar. Axtarında görürsən, hərəsində bir misra, bir bənddə bir misra var. Bu kəlağayı fikrinə düşəndə mən elə ilk olaraq bütün kəlağayı şeirini mən yazdım və onda gözəl Kəlbəcəri çox gözəl oxudu və bundan sonra nə qədər kəlağayı şeirlər yazıldı. Elə bu günlərini Vagif mənim gətirib yazıldı, çox gözəl şeirdir. Salih dədə yazdı, indi yazanlar deyirəm, Səadət xanım yazdı, nə qədər şairlər kəlağayı haqqında şeirlər yazdı. Çoxu da sağ olsunlar, mənə həsr edildi bu kəlağayı şeirini və mən bununla doğrudan da çox sevindirəm ki, bunun elə təbliğatın bir yoludur. Səadət xanım sözünə bu yaxınlarda Nargilə Mehdiyeva oxudu, Sərinqib Sadənin sözlərinə Solmaz Köstayeva oxudu, Rəhilə Bəndəliyeva oxudu Sülabə xanımın sözlərinə və yenə yazılacaq, yenə oxunacaq və kəlağayımız bizim könlümüzü güldürəcək hər zaman. İndi isə sözü Pərvanə müəlliməyə verirəm, əziziniz Pərvanə müəllimə. Müəllimlərə bizim hər zaman borcumuz var, nəinki bizim, bütün bəşəriyyətin borcu var. Bəşər tarixində desələr mənə, ən parlaq, ən şəffaf sima kimdir kim? Valla, demişəm, deyirəm, deyəcəyəm mən, müəllimdir, müəllimdir, müəllim. Və bu yolda müəllimləri də mən inanıram ki, rolu çox böyükdür bu kəlağayların təbliğatında. Çox sağ olun. Düzə əvvəldən bilmirdim ki, mən çıxış edəcəm, çox minnətdaram ki, söz verdiniz. Amma orada oturduğum yerdə ürəyimdən o qədər belə fikirlər keçirdi ki, bəlkə mənə söz versələr, bu şeyləri qullardan danışaram. Mənim qocam atamın anası, bəy qızı olub Səltənət xanım. Başı həmişə kəlağayı olub. Anam onun gəlini olub, anamın da başında kəlağayı görmüşük və o kəlağayının bir ucun yaşmaq kimi taxardı, əgər böyüklər bir axsaqqallar bizə gələrdisə. Həmişə görərdik ki, o nəyəsə yaşmağı taxır,
Mən uşaq idim, sandığımızı da açanda, həmişə sandığa baxanda sandığın əsas hissəsini kəlavaylar görərdim. Yəni, bizdə şamaxı deyirdilər Zəngilanda, məsələn, deyirdi ki, şamaxımı gətir, gət deyirdi, abala oradan şalı ver, gət deyirdi kəlavaylı ver. Neyse, bax, belə bir müxtəlif adlarda eşidirdi. Mənim qızım Almaniyaya gedirdi, həkimdir. Bacımın oğlu ona gətirdi, kəlavayı bağışladı. O gedəndə yola salında qızımı gətirdi, verdi, belə çiğini atdı, dedi xəyalə, bax biləsən ha, milliliyimiz budur, bu kəlağayıdır. Yəni, sən bu kəlağayı adını qoruyub saxla, çünki dövr qədimdən gəlir də bu bizə. Və sonralar elə qızım görürəm ki, hey bir tədbirlər zad olanda milliliyimizi göstərmək üçün o kəlağayını atır çiğinlə, şəkillərini görürəm, videolarını görürəm. Mən, Gülü xanım, doğrudan çox böyük iş görmüşsünüz, belə bir layihə həyata keçirirsiniz. Həm öz adınıza layiq, həm Mivarid Dirbaisi adına layiq, həm Azərbaycan qadınının adına layiqdir. Yüz illərdə, min illərdə keçəcək, düzdür, dəb öz işini görür, həyat dəyişir, sivilləşirik. Amma yaylığı örtüb örtməmək bu sivillik və yaxud da qeyri-sivillik bir əlaməti deyil. Mən çox şad olaram ki, saçıma yaylıq bağlayan, başıma yaylıq bağlayan, bağlayıram da, papaq da qoyuram, yaylıq da örtürəm lazım gələndə. Amma bir milliliyi biz tərəfdə qoruyub saxlayırıq. Yəni, toyların hamısında gəlin köçənin çiğnində mütləq kəlağayımız olur. Yəni, kişilər buxara papaq qoyarlar, qoyardılar və qoyurlar da. Amma həmişə mən bir şey deyirəm ki, milliliyimizi qoruyaq, xalqımızı hara geçsək, təbliğ edək və şagirdlərimə də mən bir müəllim olaraq, təkcə bir din sədri deyirəm, həm də müəlliməm, özdə xarici din müəllimiyəm, ona görə də mən müxtəlif ölkələrdə də gedirəm, yəni orada təbliğ edirəm vətənimi, nə deyim, kəlağayı apararam indən belə, həmişə hədiyəm kəlağayı. Həzizə xanım kimi, çox sağ olun, təbliğ edirəm, çox böyük işləyəm. Hədiyəmiz qalara olsun. Çox sağ olun, əzim, təşəkkür edirəm. Minnətlərim. Bugün burada 59 sayılı məktəbin müəlliməsi Rubana xanım iştirak edir. Rubana xanım, düz dedim mi? Rubana xanım, mənə baxdı, çoşdur. Siz eşitmək istəyərdim, mən dərdərim. Onu da deyim ki, 59 sayılı məktəbin direktoru Pişo xanım buradan salamlayıram. Özü gələ bilməsə də kollektivi göndəribdir, hətta uşaqlar da göndəribdir, deyəsən, şey demək istəyirlər, eləmi? Və onu da nəzərinizə çatdırım ki, ilk dəfə olaraq məktəblər içində 59 sayılı məktəb 26 noyabrda kəlağayı günlə iştirak edən qeyrətli oğullarımızdandır və yeri gəlmişkən onu deyib ki, Elman müəllim qızının nişanında anası məni kəlağayda gördü, çağırdı, dedi ki, kəlağayım var sandıqda. İkisini sənə etibar edirəm və kəlağayısını da verdi mənə, filmdə də qeyd edirəm ki, sizi eşidək, bizlə barabar doğrusu bu yollarda çox əziyyət çəkir, cani dildən, körüldən, bizlə bərabər də hər zaman səsinizə səs verir, sizə çox minnətdarım, şəxsən öz adımdan. Sizi dinləyirəm. Gülü xanım, təşəkkür edəm, dəyərli məclis əhli. Var olun ki, belə bir vacib, əlamətdar bir tədbirə dəyərli vaxtımızı ayrıq gəlib iştirak edirsiniz. Burada kəlağayı ilə bağlı çox gözəl xatirələr danışıldı. Milli dəyərimiz olan, milli simvollarımız olan kəlağayı haqqında xoş sözlər deyirdi. Mən o fikirlərə qatılaraq bir şey ifadə eləmək istəyirəm ki, kəlağayı az sayda olan milli dəyərimizdir ki, o bizim milli kimliyimizin qorunub saxlanmasının kodlarındandır. Yəni, həqiqətən də, əgər qardaş Özbəkistanda o kəlağayından istifadə olunarkən adı çəkilirsə ki, bu Azərbaycan kəlağayısı, deməli, bax, bu bizim milli immunitetimizdir. Bizim milli varlığımızı şərtləndirən faktorlardandır. Ona görə mən Güllü xanım qələ təşəkkür edirəm və demək olar ki, həqiqətən də bəyax səfərəm nəmsəyə bizim iştirakçılardan Saadət xanım ifadələri elə biləm ki, unudulmaqda olan kəlağayımız yenidən ikinci bir həyat qazandıdır. Təbii, bu işdə mən istəyirdim ki, elə filmdə də göstərilir, bəyax burada yenə başqa bir bizim dəyərli ziyalımız ifadə elədi. Kəlağayımın elə sonradan Güllü xanım özü də ifadə elədi, Mehriban Əliyevanın bu kəlağayının, bugünlər o 26 noyabr ki deyirik, 26 noyabr məhz Azərbaycan kəlağayısının UNESCO-da qeydə alındığı bir tarixdir. Həqiqətən, qadınlarımızın adı, isməti, həyası, namusu olan
Kəlağayının bugünlər qadınlarımız tərəfindən yenidən uzaq tutulması sevindirici bir haldır və bir məşhur deyim var da, deyir, hər güclü kişinin arxasında bir güclü qadın dayanır. O güclü qadınlar bizim analarımızdır, bizim bacılarımızdır, bizim qızlarımızdır və bizim gerçəkdən arxamızda dayanan güclü qadınlardır ki, biz kişiləri güclü edirlər. Ona görə mən istərdim ki, elə sizlərin timsalında Azərbaycan qadınlarını alqışlayasınız. Biz də sizlərə baxıb, yolunda Kəlağayı muzeyi yaratmışıq. Bizim Arzu xanım kəlağaylarımız orada çox gözəl sərgiləyir. İnanın Allahın nazını, qəmzəsini mənimlə də qəşək çəkin. Və mən kəlağayı muzeyində, kəlağayı sərgisini baxın gözəl Arzu xanıma həval etmişəm. O gündən bugünə maşallah həm kəlağayı yığın, həm də görsün özünə gözəl yaraşdırıbdır. Arzu xanım, biraz da sizi dinləyək, vaxtı nəzərə alaq. Çox sağ olun Gülü xanım, çox möhtəşəm bir təşəbbüsdür. Əlbəttə ki, Azərbaycan qadınının gözəlliyi, özəlliyi məhz bu kəlağaydadır. Siz çəkin, davam edin. Kəlağayının dəyəri əsrlərdən bəri bəllidir və bizlərə də ötürülür. Niyə görə mən kəlağay istəyəndə deyirlər ki, ay yox, mən verə bilmərəm, mənim anamdan yadigardır. Biri deyir, yox, mən verə bilmərəm, mənim qaynanamdan yadigardır. Baxın, dəyərə ki, heç kəs istəmir ki, kəlağayını, əziz kəlağayını kiməsə bağışlasın. Çünki hər kəsin valideyni ona əzizdir. Bax, bu kəlağayı örpəyi bizə valideynlərimizin dəyəri, isməti, namusu, qeyrətidir. Ona görə də kəlağayı müqəddəs bir qırxtıdır, belə deyərdim. Düzdür, hara gedirəmsə tədbirlərə, rayonlara çox-çox gedirəm və getdiyim yerdə hər kəsdən kəlağayı deyirəm, kimin əgər sandığında, boxçasında kəlağayı varsa, biz onu müzeyə hədiyə edək. Düzdür, sağ olsunlar Cəbrayıl rayonundan mənə 3 ya 4 hədiyə edək. 4-cüsü bugün gəldi. Bəli, 3 kəlağayı Cəbrayıldan hədiyə edərlər, 100 yaş olan kəlağayı var. İkisini də Ağdam rayonundan hədiyə ediblər. Demək, hərəsinin 100 yaşı var, inandıram sizə. Hətta orada məktəb direktoru mənim çiğnimə saldı bu kəlağayını. Bir də Arzu xanım, mən sizə bu kəlağayını heç görəyəməzdim, amma sizin necə xanım olduğunuzu görürəm və bu kəlağayını sizə mən hədiyə edirəm ki, siz dəyirsiniz bu kəlağayıya. Sağ olsunlar. Çalışıram ki, getdiyim rayonlarda mütləq ki, hər rayonun özünə məxsus kəlağayısını gətirəm. Çox sağ olun, minnətlər. Çox sağ olun, təşəkkür edirəm. Həbs eləməsinlər. Elə, qoy bir başınıza yanaşdıran saxlamağın nəmə lazım? Mən demişəm, o dolaqda qalmaqdansa verin muzeylərdə. Rafael mənim qeyd edir yazısında ki, bunu saxlamaqdansa bunu istifadə etmək daha önəmlidir. İstifadə də eləmirlər, qalıb əksinə. Keyfiyyətini itirir, işləmədikcə xarab olur, qat kəsir, belə bütün bunları nəzərə alır. Yenə nəyi vurğulayım? Mən Bərdə rayonunda şəhid ailəsində oldum. Baxdım ki, ana öz 92-ci ildə şəhid olmuş oğlunun şəklini bükmüşdü bu kəlağayıya. Onda da çox məyus oldum ki, görün nə qədər əzizdir onun kəlağası da kəlağası. Uğurlar olsun. Tarix Müzeyinin əməkdaşı Sahibə xanım bugün buradadır. O da elə kəlağası gəlmişdi, onda kəlağaya bilirdi. Sahibə xanım, siz də qısaca yeşirək. Ondan sonra filmimizə vaxt var mı sabır? Yoxdur. Hə, Sahibə xanım danışdım. Ramin Bey, təşəkkür edirəm gəldiyinizə görə mənim əziz olun, sağ olun, var olun. Heç zaman nə özün, nə sözün, nə sazın göydən çıxsın. Hər zaman bizimləsən təşəkkürümü bildirirəm sizə də gəldiyinizə görə. Mən də, Dilli xanım, sizə çox təşəkkür edirəm. Baxmayaraq ki, mən sizi çox az vaxtda tanıdım. Amma görəndə ki, sizin bu kəlağayı sevginiz, yəni necə bayaq qeyd etdiyiniz kimi boxcanızdan ancaq kəlağayı çıxdı. Və bu sevgi, sizin kəlağayı sevginiz sanki mənə ötürüldü. Və məndə sizə qarşı bir doğmalıq hissi yarandı. Çünki biz də Milli Azərbaycan Tarixi Muzeyi olaraq milli mədəni irsimizin qoruyucularıyıq və siz də bu misiyanı davam etdirdiyinizə görə həqiqətən də məndə sizə qarşı bir sevgi oyandı və siz mənə bildirəndə ki, Kəlağayı muzeyi açmaq istəyirsiniz və bu məni daha da çox sevindirdi ki, nə yaxşı ki, yəni bu cür insanlar var, bu cür insanlar milli mənəvi dəyərlərimizə qiymət verirlər və mən sizə bildirdim ki, bu işdə sizə əlimdən nə gəlirsə kömək edəcəm və öz tələbələrimi də sizin muzeyə, yəni Kəlağayı muzeyini ziyarətə mütləq gətirəcəm və sizi təbrik edirəm bu cür misiyanı həyata keçirdiyinizə görə sizə uğurlar diləyirəm.
can sağlığı arzulayıram və arzulayıram ki, hər zaman bizim milli mənəvi dəyərlərimizi bax beləcə nümayiş elətdirəsiniz, qoruyasınız, gələcək nəsillərə götürəsiniz. Çox sağ olun. Sağ olun. Təşəkkür edirəm, minnətdarım. 59 sayı məktəbdən 2 uşaq gəlir, ürəklərində qalmasın. Şiir deməsin, gəlin balaca balalar, gəlin. Mənim görə nə gətirirsiniz bizim bu gözəl günümüzə? Biraz tez. Ben bunu... Ay sağ olun. Bunun biri hanım geldi, özür dilerim. Sen? Ben. Nur hanım da ben. Danışın biri. Koymaram yavruları, girsin koynuma. İzin ver kolumu, salın boynuna. Senin bayramına, senin toyuna. Dili bir, kanı bir, kardeşin gelip. Dərdine aşina, sirdaşın gəlib. Bülbül zar zar ağlar çəməndən ayrı. İnsan deyib gülməz vətəndən ayrı. Can necə yaşasın bədəndən ayrı. Aç öz ürəyini, danış Təbrizim. Təbrizim, Təbrizim, aman Təbrizim. Binələri çadır çadır, çox gəzmişəm özüm dağlar. Qüdrətini sizdən aldı, mənim sazım, sözüm dağlar. Maral gəzər asta asta, enib gələr çeşmə üstə. Gözüm yolda, könlüm səsdə, bir doyunca gəzi. Deyin, necə dözüm dağlar. Hər obanın bir yaylağı, hər tərlanın öz oylağı. Dolaylarda bahar çağı, bir doyunca gəzim dağlar. Qayaları baş-başadır, güneyləri tamaşadır. Çox ömrü, gödək ömrü çox yaşadır. Canım dağlar, gözüm dağlar. Aynen. Çok güzel. Çok güzel. Maşallah. Çok sağ olun. 59 sayılı mektebe salam diyersiniz, Pişak Hanım'a salam diyersiniz, Rübabe Merve'ye de sağ olun. Dinlenme sizlere. Demeli, indi ise Vüsal Bey. Buyurun. Aydın Bey, buyurun. Elman Bey. Olarsa sizi. Çekiliş kurumuz. Tarih Melim'e eziyet olsa da. Aydın Bey. Erman Bey sizi de eşit edin. Yok da sondu da. Filmden sonra Hamdi alacak. Demek ki filmin çekilişinde... Erman Bey'i çok incittik. Bugün teşekkür ediyoruz. Bizle razılaşmayan məqamlar oldu, razılaşan məqamlar oldu. Gah elə, gah belə. Sizin ne kadar incittikse o kadar keyfiyyatlı işimiz alındı. Sizi de dinleyelim. Göre bir... Necə oldu? Rafael Bey'im buyurdu. Ben incitmeyi oydu ki, ben de sizi incittim ama bir məsuliyyətli... Yaxşı ki, bu ayınıza götürdünüz. Məsuliyyətli işidir. Sonra məsuliyyətli kəlağı ilə bağlı, ben de onu dərk edirəm. Bu nə deməkdir, bunu çəkmək nə deməkdir, bunu işləmək nə deməkdir. Biraz məsuliyyət istəmədiyimə görə sizi incittim. Yəni, indi baxacaq, yəqin ki, Vüsal bəy də böyük əziyyət çəkdi. Yəqin ki, bizim borcumuzdur. Həm də incitməyimiz sevə-sevə incittik sizi. Çünki istəyirdik maraqlı olsun. Biraz çəkinirdik, biraz deyirdik, bir dən alınmaz. Çünki bu min illərin yadigarı idi. Ona görə dedim. Maraqlı oldu mənim əzizlərim. Deməli, özü təşəbbüs göstərib ki, biz atdan istifadə edək, at çapsından. İndi həmin məqam gəl görürsünüz, lazım idi bu. Deyim, o mənə deləməyəmsiniz, siz yemişsiniz. Biz niyə edək, biz artıq köklüyümsünüz buna. Ancaq yenə razılaşdırsınız. Olur, olur, olsun. Çox sağ olun. Bundan sonra da davamı gəlsin. Mütləq lazım. Çünki. Ne deyim, ben çok sağ olun. Ben size Emir Varit İlvazi Payez İlmez adından, hamımızın adından, size de, Rafael Məlimə de, Aydın Bey'e de, benim Vüsal Balama da, Gülay kızımıza da ve Gülay'ın atası Vüsal Bey'e de teşekkürümü bildiririm. Talih Məlimə de teşekkürümü bildiririm ki biz bu yolda beraber gittik. Belki de bizim Aydın oğlumuzun ağlına gelmezdi ki bu film kim çekti şimdi? Ben birden bu da filmler olanında çok sevindim. Sen de mi gözlem at çapmamı da bacarırmış.
Öhdəsindən də gəldi. Yəni, bu çox yaxşı, sağ olun. Sağ olun. Bir iki söz də sizdən eşidək. Sağ olun. Çox xoş oldu. Qısan bəy, siz? Sağ olun, Yılqan. Nə deyək, əlinizə gələn etməyə çalışdıq. Kimlərsə yaddan çıxdısa, üzr istəyirəm, hər birinizin qarşınızda baş əyirəm. Gəldiyinizə görə təşəkkür edirəm və filmə baxaq.